Ondan sonra axır ki Azərbaycan Respublikasının ən gözəl rayonlarından. Qoy desin, qoy desin. Sinovam, Şərəfli rayonundan. Qoy desin, qoy desin. Buyur, buyur. Azərbaycanın adı çəkiləndən Azərbaycan adı ilə çək yanaşı həmişə bərabər çəkilən yeganə rayonlardan biri Şamaxı. Bir də siyasət. Şəhər. Şamaxı şəhəri. Şamaxı şəhərinə yaxınlaşır. Hamımızı həyəcan bürüyür. Çünki bura elə belə torpaqdır. Buradan çox adamlar keçəndə muz qanı söndürür. Azərbaycanın keçmiş paytaxtı indiki mədəniyyət paytaxtı. Bəli. Nə bilim, Şamaxda Şamaxı ilə danışmaq ilə qutan Şamaxı söndürür. Şamaxı. Gəlin Şamax, gəlin. Aslında o qədər. Gözünüzdə fəxrli bir rayondur. Şu şəhər biçim bağışlı rayonudur. Biz oranın nə mahsul edirik? Vağzalı. Vağzalı ilə.